İstər dostluq olsun, istərsə sevgi. Gərək heç birində yanılmayasan. Atdığın atdımı fikirləşəsən, sonra öz içində qırılmayasan. Çoxu deyir sevgi yoxdur. Xeyr, var. Gəl bu məsələnin həllini açaq. Hər yoldan ötənə ürəyim desən, təbii ki, sevgi ucuzlaşacaq. Dostluq da belədir. Qırılmaz zəncir. Sən onu qırdınsa adam deyilsən. Pul dostu ayrıdır, can dostu ayrı. Sən özün məndən də yaxşı bilirsən. Çalış öz dostluğun qədrini bil. Kəsilən çörəyi yadlara satma. Bir gün tanıdığın adamdan ötürü 10 il tanıdığın adamı atma. Etibar edirsən yaxın birinə. Çıxır hər gülüşü, hər sözü saxta. Qohum tanış hamı xeyirli gülür. Kimə güvənəsən indiki vaxtda? Ya ölüb gedəsən, ya da ki vaxtda.